Yer üzündə qida dəyəri ən yüksək olan təbii komponent arı südüdür. Arı südü ana arının bəslənməsi üçün işçi arıların udulaq və üst çənəvəzlərindən ifraz olunan ağ və ya sarımtıl rəngli xüsusi maddədir. Arı südü turşudadır və kəskin qoxuyamalıdır. Arı südü kalsium, kalium, dəmir, fosfor, şükür, mis kimi minerallardır. O cümlədə B qrup vitaminləri, biotin, inozitol, folatlar, nukleyar turşular, gamma globulin və bir çox qida maddələri ilə çox zəngindir. O, insan orqanizminin hasil edə bilmədiyi 8 əsas amin turşusu da daxil olmaqla 17 cür fərqli amin turşularına malikdir. Arusidi bronxial astma, allergiyizəkəm, qara zər xəstəliyi, pankreatit, 2-ci tip diabet, diabetik ayaq xoraları, yuxu problemləri, xərçəng, yorğunluq Premenstrual sindrom, sonsuzluq, menopaus simptomları, mədə xoraları, böyrək xəstəliyi, sümük sıxmaları və dəri xəstəlikləri və ürsək xolesterol əleyhinə effektiv vasitə kimi istifadə olunur. Arusüdü ümumilikdə təbii immunitetin gücləndiricisidir. Qandamarları ürəkdəki gəncilliyi azatmaq üçün tərkibindəki damarı genişləndirmə funksiyası da şan kaliyum sayəsində arı sütü ürək çatışmazlığı əleyhinə mükəmməl bir vasitədir. Arı sütünün qəbulu qanda pis xolesterol səviyyəsini kəskin şəkildə aşağı salır və bununla da ateroskleroz, miyokard infarkt Və insult kimi ciddi qan damar xəstəliklərinin qarşısını almağa kömək edir. Arı sütündə olan maddələr kişilərdəki spermanın hasilatını və spermatozoidlərin hərəkətliliyini artırır və bununla da hamilə qalma ehtimalı dəfələrlə yüksəlir. Tərkibindəki bir qrup antioksidantlar da vardır ki, onlar xüsusilə BPA kimi tanınan isfenol A-nın genişlənməsinin qarşısına almaq qabiliyyətinə malikdir. Nəticədə günbə-gün gün artan döş xərçəngi riskini dəfələrlə azaldır. Hətta belə, antioksidantlar erkən yaşlanmaya səbəb olan sərbəst radikalları yox edir. Onlar qırıqlara azalır, dəriyə sağlam parlaqlıq verir, saç tökülməsinin və pigment itirinin qarşısını alır. Arı südünün zərərləri. Sadalan bütün super effektiv faydalarından baxmayaraq, arı südünün bəzi zərərli tərəfləri də mövcuddur. Belə ki, arı südü ciddi, hətta ölümcül allergiyalara səbəb ola bilər. Xüsusilə arı zəhrinə və arıcılıq məhsullarına allergiyası olanlar arı südündən imtina etməlidirlər. Xroniki xəstəliyi olanlar, hamilələr həkim məsləhəti olmadan gətirən arı südündən istifadə etməməlidirlər. Arı südünün qəbul qaydası. Arı südünü tək və ya süd, bəkməz, süd, bal kimi ərzaqlarla da qarışdırıb daxilə qəbul etmək olar. Əgər arı südünü tək qəbul edirsinizsə, o zaman onu dil altına qoyub udmadan 20-30 saniyə sovurmaq lazımdır.